Qafqaz Info vəzifə cinayətləri ilə bağlı həbs edilən məmurların cəza çəkmə müəssisələrindəki vəziyyəti ilə maraqlanıb. Saytın məlumatına görə Şəmkirin sabiq icra başçısı Alim Paşa Məmmədov təcridxanada iqtisadi sahə ilə bağlı yazılar yazır, layihələr hazırlayır. Hətta bir müddət əvvəl hazırladığı layihələrdən birini müvafiq qurumlara göndərib. Layihənin bəyənilib-bəyənilməməsi ilə bağlı isə məlumat yoxdur. İmişlinin sabiq icra başçısı William Hacıyev'de məhkumluq həyatı yaşayır. 12 il həbs cəzasına məhkum edilən keçmiş icra başçısı cəza çəkmə müəssisəsində ibadət edir, gündə 5 dəfə namaz qılır. William Hacıyev boş vaxtlarında bəzən şeirdə yazır. Polis əməkdaşını döyməyə görə 3 il 6 ay müddətində azadlıqda məhrum edilən sabiq deputat Eldəniz Səlimov isə həbs müddətinin yarıdan çoxunu geridə qoyub. Eldəniz Səlimov həbsdə günün əsas hissəsini idmanla məşğul olmağa üstünlük verir. Bundan başqa o, ölkədə və dünyada baş verən ictimai-siyasi xəbərlərlə yaxından maraqlanır. Saytın əldə etdiyi məlumata görə həbsxanada özünə qapananlar da var. Bunlardan biri xüsusilə külli miqdarda mənimsəməyə görə 5 il 6 ay müddətinə məhkum edilən Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət idarəsinin sabiq rəisi Zakir Sultanovdur. O təcridxanada yoldaşları ilə çox ünsiyyətdə olmur. Yeganə məşğuliyyəti isə televiziyaya baxmaqdır.